Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Türkiyədə 6.4 və 6.7 bal gücündə zəlzələ olacaq. Bunu Türkiyəli Profesör Əhməd Övgün Ercan Haber Global açıqlamasında deyib. O, gözlənilən mərmərə zəlzələsi barədə açıqlamalar verib. İki zəlzələ qeydə alınacaq. Biri İstanbulun qarşısında, kiçik çəkməcənin qarşısında təxminən 6.4 və 6.7 bal arasında, digəri isə mərmərə Elevisin qarşısında 7.2 bal gücündə olacaq. Profesor deyib ki, Türkiyənin keçmişinə baxdıqda ən çox dağıdıcı zəlzələlərin Şimali Anadolu qurumu xəttində meydana gəldiyi məlum olur oxu.